Hər vaxtınız xeyir, əziz tamaşaçılar. Yeni TV-nin efirində xoş gördük hər birinizi. Artıq bugün bütün dünya koronavirus pandemiyasına qarşı mübarizədə ən ağır dönəmi arxada qoyubdur. Təbii ki, Azərbaycan dövləti bu mübarizədə həyata keçirdiyi tədbirlər, gördüyü işlərlə bir daha diqqət çəkdi və artıq öz uğurlu nəticələrini göstərməkdədir. Bu mövzu ətrafında müzakirələrimizi Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri, millət vəkili Musa Quliyevlə davam edəcəyik. Musa müəllim, xoş gəlmişsiniz. Salam, xoş gördük sizi studiyamızda. Musa müəllim, artıq sizə də məlumdur ki, bugün artıq uğurlu nəticələri görürük. Təbii ki, bu həyata keçirilən tədbirlərin nəticəsidir. Karantin rejimi yumuşaldılıbdır, məhdudiyyətlər yumuşaldılıbdır. Ümumi bir baxış keçirməyinizi istərdik, zəhmət olmasa. Ümumiyyətlə, bir iki aydan çox müddətdir ki, Azərbaycan çox ciddi şəkildə koronavirusla mübarizə aparır və çox uğurlu da nəticələr əldə edir və bunun da səbəbi, başlıca səbəbi Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin bu məsələyə olduqca həssas, kompleks, ardıcıl və dünya təcrübəsini nəzərə almaqla yanaşması oldu. Və Cənab Prezident ilə ilk anından sərhədlərin bağlanılması, müvafiq sərhəd gömrük rejiminin tətbiq olunması, ondan sonra koronavirusla mübarizəni bir mərkəzdən idarə olunması üçün operativ qərargahın yaradılması, koronavirusla mübarizə dəstək fondunun yaratması, ondan sonra koronavirus pandemiyasının ölkə iqtisadiyyatına, əhalinin sosial vəziyyətinə, məşğulluğa və digər məsələlərə mənfi təsirlərinin azaldılması məqsədi ilə sərəncam verdi Nazirlər Kabinetinə. Əvvəl 1 milyard manat ayırdı, sonra vəsaitin məbləği tələbata uyğun olaraq 3 milyard yarıma qədər artırıldı. Və heç şübhəsiz ki, Azərbaycan həkimlərinin, səhiyyə sisteminin burada olduqca böyük mühüm rol oldu və bütün bunlar hamısı bizə imkan verdi ki, koronavirusla mübarizədə dünya çapında sizin söylədiyiniz kimi ön plana çıxaq və Dünya Səhiyyə Təşkilatının verdiyi qiymətə görə Azərbaycan koronavirusla mübarizədə ən uğurlu nəticə göstərən 10 ölkədən biridir. Bu da bizim hər birimizi sevindirir və əlbəttə bu bütövlükdə Azərbaycan dövlətinin uğurudur, Cənab Prezidentin uğurudur və bütövlükdə xalqımızın mədəniyyət səviyyəsinin, intizam səviyyəsinin bir göstəricisi oldu. Və ilk anlarda biraz əhali arasında görünür, ya məlumatsızlıqdan, ya məsələn, dərin problemin, belə deyərdim də, ağırlığını hiss etmədən biraz intizamsızlıq məsələləri oldu. Amma Cənab Prezidentin yeni klinikanın açılışında insanlarımıza çox ciddi şəkildə müraciəti, onları intizama dəvət etməsi, məsuliyyətə dəvət etməsi, bu da öz müsbət təsirini göstərdi. Və 3 həftə çox ciddi ölkədə karantin rejimi tətbiq olundu və bunun nəticəsi olaraq Azərbaycanda koronavirus pandemiyasının nəzarət altına alınması və getdikcə azalan bir şəkildə düşməsinin biz nail ola bildik. Və bilirsiniz ki, bu virusun yoluxma və inkubasiya dövrü 2 həftədən 4 həftəyə qədər çəkir. Xüsusən 2-ci və 2-ci həftə arasında özünü göstərir və 3 həftəlik ciddi karantin rejimi bizə imkan verdi ki, infeksiyanı lokallaşdıraq və yavaş-yavaş artıq biz ciddi karantin rejimindən yumuşaq karantin rejiminə keçək. Və bu da rejimdə bir həftə ərzində uğurla tətbiq olundu. Amma bu həftədən də başlayaraq isə daha yumuşaq bir rejimə keçildi. Demək olar ki, 5 şəhər istisna olmaqla digər şəhərlərdə biz tamamilə karantindən çıxma vəziyyətinə gəldik çıxdıq. Amma bu o demək deyil ki, bir daha sizin televiziya vasitəsilə mən bir həkim olaraq öz bütün dinləyicilərimizə və tamaşaçılarımıza bildirmək istəyirəm ki, epidemiya tamamilə məhv olubdur və virus daha yoxdur. İnsanlarda amma belə bir fikir formalaşır. Virus nə qədər ki, Dünya Səhiyyə Təşkilatı virusun təhlükəsiz vəziyyətə düşməsi barədə məlumat yaymayacaqsa, virusun təhlükəsi həmişə qalır. Buna görə də istər o karantin rejimi yumuşalan bölgələrdə, istər karantin rejimi aradan qalxan bölgələrdə hər kəs ehtiyatlı olmalıdır. Sosial izolyasiya tədbirlərinə əməl etməlidir. İmkan qədər sosial məsafəni gözləməlidir. Ehtiyac olmadığı halda insanların çox kütləvi toplaşmasına yol verilməməlidir və hər kəs çalışmalıdır ki, bizim əldə etdiyimiz bu ümummilli uğurlar daha da davam etsin və daha da möhkəm olsun. O ki, qaldı Bakı, Gəncə, Lənkəran, Sumqayıt kimi iri şəhərlərə və uzunmədən Abşeron rayonuna, çünki Abşeron rayonunda bu Sumqayıt və Bakıya çox yaxın yerləşir və əhalinin də çox toplaşdığı bir yerdir və burada da yəqin ki, ayın 11-dən sonra daha da yüngülləşdirmə rejiminə keçirlər
Ve mayın sonundan inşallah bu neticelerimiz devam ederse, ben buna çok inanırım. Ve bütünlükte karantin rejiminden biz çıkabiliriz. Ve bu koronavirüs pandemiyası bize çok şeyleri öğretti. Birinci növbədə onu öğretti ki, devletlə vətəndaş bir məqsədə xidmət edən, məqsəd yönlü fəaliyyət göstərərsə, orada uğur var, orada müvəffəqiyyət var. Bu bir daha ona öğretti ki, liderdən çox şey asılıymış. Bəzi ölkələr, hansı ki dünyanın qabaqcıl ölkələri idi, zəngin ölkələri idi, biz hansı ki o ölkələrə sosial iqtisadi baxımdan çatmağa çalışırdıq, pandemiyanın əlində çox belə aciz duruma düşdülər və pandemiya demək olar ki, ölkələrdə minlərlə insanın həyatdan götürdü, yüz minlərlə insan yoluxdu və burada da artıq liderlik keyfiyyəti özünü göstərdi. Bir çox ölkələrin baş nazirləri yoluxdular bura. Səhiyyə nazirləri, başqa nazirləri yoluxdular və o da insandı təbii ki o. Amma burada deməli o yoluxan insanın özü baş nazir olmasına baxmayaraq deməli karantin rejimini haradasa əməl etməyibdir. Deməli sosial izolyasiya tədbirlərini haradasa əməl etməyibdir. Bu da bir səfərbər olunma bir göstəricisidir. Bu mənada və bir də bizə onu göstərdi ki Azərbaycan devləti nə qədər sosial yönümlü bir devlətdir, nə qədər sosial bir devlətdir. Biz bunları Cənab Prezident artıq 3-4 il bundan öncə elan elədi ki, Azərbaycan sosial bir devlətdir və artıq biz bunun nəticələrini gördük ki, bütün dünyanın demək olar ki, bir çox ölkələrində sosial proqramlar ya təxirə salındı, ya məhdudlaşdırıldı. Azərbaycanda bunun heç biri təxirə salınmadı. Pensiyalar hatta ən ağır çətin bir karantin devrində belə pensiyalar vaxtında verildi, müavinətlər vaxtında verildi və o pensiyaların, müavinətlərin yaşlı insanlara çatdırılması üçün də çox rahat mexanizm düşünülüb tapıldı. Və bu il Azərbaycanda könüllülər ili idi və könüllülər ilində biz bir daha göstərdik ki, Azərbaycan xalqı nə qədər humanist bir xalqdır, nə qədər bir-birinə həmrəy olan bir xalqdır və ümumi məqsədə çatmaqdan ötürü hər kəs öz əlindən gələn etdi. Və 15 mindən çox ailəyə, yəni tənha yaşayan yaşlı insana həm sosial yardımlar olundu, həm mənəvi dəstək göstərildi. Bu həm dövlət qurumları tərəfindən, həm də başda idarə fondu olmaqla, Azərbaycan Həmkarlar Konfederasiyası olmaqla bizim qeyri-hökumət təşkilatları, qurumları vasitəsilə, ayrı-ayrı ziyalılar vasitəsilə, ayrı-ayrı dərdim, iş adamları vasitəsilə bu yardımlar da göstərildi və Azərbaycan o yardımlaşma səviyyəsinin yüksək olduğuna görə bu həm də bir mənəvi insani keyfiyyətdir. Və biz bir daha bir dünyaya göstərdik ki, bu xalqın mədəni keyfiyyətləri nə yüksək səviyyədədir, bu xalqın soykökdən gələn adət-ənənələri yüksək səviyyədədir və bu həm də xalqın bir millət kimi yüksək səviyyədə olmağının göstəricisi olaraq dünyaya bəyan olunur. Aydındır. Musa müəllim, məsələnin sosial yönünə diqqət çəkdiniz. İstərdim iqtisadi tərəfdən də bir baxış keçirək. Bilirsiniz ki, sahibkarlara dəstək, makro iqtisadi sabitliyə, ümumiyyətlə iqtisadiyyətə dəyən ziyanın aradan qaldırılması üçün sərəncamlar imzalandır. Bax, bugün vəziyyət nə yerdədir? Bu barədə zəhmət olmasın. Yenə də burada devlət aparıcı və idarə edən rolunu öz üzərinə götürdü. Cənab prezidentin rəhbərliyi altında hökumətin deməli qərarı oldu. Cənab prezident 19 martda xüsusi bir sərəncam imzalamışdı. O sərəncamın icrası ilə bağlı aprelin 4-də Nazirlər Kabinetinin qərarı oldu, Baş Nazirin qərarı oldu və o qərara da uyğun olaraq həm iş yerlərinin qorunması, sahibkarlara dəstək göstərilməsi, kreditlərə güzəşli şərtlərlə ödənilməsi və yaxud da ki, müəyyən hissəsinin dövlət tərəfindən özlərinə götürülməsi və s. tədbirlər həyata keçirildi və heç şübhəsiz ki, bu tədbirlərin heç biri maliyyə əsası olmadan keçirilə bilməzdi. Bu maliyyə dəstəyində dövlət verdi. Bu da bir daha göstər ki, Azərbaycan dövləti həm də sahibkarının yanında. Təsəvvür edin, 900 mindən çox dövlət büdcəsində maliyyələşən təşkilatlarda çalışan insanlar 2 aydan artıq bir müddətdə demək olar ki, evində oturdular. Amma orta aylıq öz əmək haqqını hər biri aldı dövlət büdcəsi hesabına. 700 minə yaxın qeyri-devlət sektorunda, özəl sektorda çalışan insanlarımız yenə də evdə oturaraq öz əmək haqlarını aldılar. Bu da yenə dövlətin dəstəyi hesabına, yəni sahibkara görə yox. Sahibkarın özünə də başqa dəstəklər oldu. 300 mindən çox orta, kiçik və mikro sahibkarlıq subyektlərinin qorunması üçün
dövlət maliyyə vəsaiti ayırdı. Digər məsələlərlə bağlı dövlət kreditlərin həm güzəşli şərtlərindən verilməsi və o kredi verilən kreditlərin də 60%-nin dövlət büdcəsi vəsaiti hesabına qarşılanması barədə hökumətin qərarı oldu. Bu da sahibkərə çox ciddi dəstək edindi. Biz Milli Məclisdə artıq birinci oxunuşda baxmışıq, sabah da ikinci oxunuşda baxacaq və yəqin ki, bir həftənin içində bu məsələ öz həllini tapacaqdır. Çox ciddi vergi güzəşləri oldu, Bəli. Sosial sığorta güzəşləri oldu. Bu həm sahibkərə dəstəkdir, həm vətəndaşa dəstəkdir, həm də işləyənə, işçiyə dəstəkdir. Bütün bunlar hamısı kompleks şəkildə dövlətin dəstəyidir ki, həm iqtisadiyyat qorunsun, həm iqtisadi fəallıq qorunsun, iş yerləri bağlanmasın, cənab prezident bu fərman və sərəncamlarına əlavə bütün görüşlərində tövsiyələrini və tapşırıqlarını verdi ki, iş yerləri bağlanmasın. Çox güman ki, pandemiya sona yetəndən sonra yeni iş yerlərinin açılmasını stimullaşdıran bizim qanunlar da qəbul olunacaqdır, Bəli. Qaydalar da müəyyənləşəcəkdir. Bütün bunlar hamısı, əlbəttə, birinci növbədə Azərbaycanın sosial dövlət olmağını göstərsin, ikinci növbədə Azərbaycanın iqtisadiyyatının, xüsusən qeyri neft sektorunun sabit inkişafına dövlətin dəstəyinin ifadəsidir. Aydındır. Musa müəllim, elə qeyd etdiniz, istərdim fikrinizi bildirəsiniz ki, vergilərə güzəşt tətbiq olunubdur. Bu vergilərdən yayınanlara, şəffaflığın təmin olunmasına nə dərəcədə təsir edəcək? Burada bəli, kompleks tədbirlər həyata keçirildi. Həm vergi güzəştləri, həm sosial sığorta güzəştləri, həm stimullaşdırıcı tədbirlər. Əlbəttə, burada həm belə dərdim, qanunvericilik baxımından tədbirlər görülür. Həm inzibati nəzarətin artırılması baxımından, həm də ki, könüllü stimullaşdırıcı addımların atılması baxımından. Təkcə karantin dövründə 70 mindən çox legallaşma hadisəsi baş verdi. Nəyə görə baş verdi? Çünki artıq sahibkar da gördü ki, dövlətin buna dəstəyi var və bunun işə götürdüyü, real işə götürdüyü adam, legal müqavilənin işə götürdüyü adamın sayı nə qədər çox olacaqsa, dövlətin dəstəyi qədər çox Bəli. Olacaq. İşləyən vətəndaş da gördü ki, indiyə qədər bu deməli səhv edibdir və bunu anladıblar ki, sən gəl elə müqaviləsiz işlə, heç bir muzlu bir münasibət müqavilə olmadan işlə və sənə daha çox maaş verir. Əslində o gördü ki, çox şey itiribdir o. Bəli. Sosial sığortaya cəlb olunmayıbdır. Bu, artıq bunun demək olar ki, heç bir zəmanəti qalmayıbdır. Pensiyaya sabah çıxanda onun çox ciddi problemləri olacaq. Sabah icbari tibbi sığorta tətbiq olunanda onun çox ciddi problemi olacaqdır. Və indiki vaxtda gördü ki, əgər o əmək müqaviləsi olsaydı, evində oturub orta aylıq əmək haqqını tam alacaqdı. İndi isə məcbur oldu ki, dövlətdən başqa sosial yardım mexanizmlərindən istifadə edəsin. Onu da deyim ki, yəni cənab prezident birinci addımda 200 min, sonraki addımda isə bu rəqəmi 3 dəfə artıraraq 600 minə çatdırdı ki, 600 min belə insanlara sosial dəstək olaraq yaşayış minimum məbləğində 2 aylıq müavinət verilməsi. Bəli. Üstəgəl 50 min yeni sosial işlər açıldı ki, hansı ki, minimum əmək haqqı məbləğində onlara da deməli, yeri təklif olundu və artıq o yerlərin də böyük hissəsi tutulubdur. Bunlar hansı dövlətin dəstəyidir. Və həm də vətəndaş özü də başa düşdü ki, dövlətlə münasibətləri nə qədər şəffaf olarsa, hüquqi müstəvidə olarsa, həm onun müəyyən zəmanətləri olar, həm də ki, təminatları olar, həm də ki, gələcəkdə belə fövqəladə hallar baş verərsə, o artıq arxain ola biləcək ki, o dövlət tərəfindən hər tərəfli dəstək ala biləcəkdir. Aydındır. Təbii ki, burada aydın şəkildə görünür ki, ölkə şəffaflıqda prinsipialdır. Musa müəllim, bəs iqtisadiyyatda həyata keçirilən tədbirlər post-pandemiya dövrünün mənzərəsini necə yaradacaq? Post-pandemiya dövrünün mənzərəsi Azərbaycan üçün mən işıqlı görürəm. Nəyə görə? Çünki pandemiya önü və pandemiya dövründə aparılan tədbirlər həm də post-pandemiya dövrünü şərtləndirən və onu düşünən tədbirlərdir. Heç şübhəsiz ki, bütün dünyada bir iqtisadi böhran baş verib, Bəli. Azərbaycana da onun təsiri var və iqtisadi böhrandan dünya nə vaxt çıxacaqsa, o da Azərbaycan iqtisadiyyatına yenə öz müsbət təsirini göstərəcək. Bunlarla qədər neftin qiymətinin kəskin şəkildə aşağı düşməsi və iqtisadi əlaqələrin qırılması və digər şərtlər o cümlə Azərbaycan iqtisadiyyatı öz mənfi təsirini göstərəcəkdir. Bu bir mənada. Yəni bunu biz göz önündə almalıyıq. Amma bu krizistən biz necə çıxacağıq?
bu artıq mən hesab edirəm ki, bu proqram şəklində var, hökumətin proqramı, planları var və yəqin ki, postpandemiya dövründə bunlar da elan olunacaq, addım-addım gediləcəkdir. Və Azərbaycan iqtisadiyyatını biz kifayət qədər cənab prezidentin irəli sürdüyü bu təkliflərlə, atdığı addımlarla biz qoruya bilmişik. Bəli. Və xüsusən qeyri-neft sektorunun, aqrar sektor, nəqliyyat sektoru, turizmi də bura müəyyən qədər əlavə edə bilər. Çünki burada çox belə təhlükəli bir məqamlar var. Çünki turizm gərək dünya ölkələri arasında əlaqələr möhkəmlənsin, ondan sonra bərpa olunsun. Amma daxili turizmində müəyyən imkanlarımızdan biz istifadə edə biləcəyik. Heç şübhəsiz ki, biz post-pandemiya devrinə də indidən hazırıq və hazırlaşırıq da. Azərbaycan kifayət qədər valyuta ehtiyatları var, ehtiyat yastığı böyükdür və bu tədbirlər bizə imkan verər ki, yaxın 3 il ərzində o böhran devrini arxada qoyaraq yenidən öz inkişafımızın yeni mərhələsinə qədəm qoyacaq. Amma bunlar hamısı asılıdır. Pandemiya özünü dünyada necə göstərəcəkdir? Dünya nə vaxt pandemiyadan xilas olacaqdır? Və bu böhranın əlbəttə uzun sürməsini heç kəs arzulamaz. Çünki bu biraz da sosial-iqtisadi vəziyyəti dərinləşdirə bilər. Amma inşallah bu ilin payızına əgər pandemiya dünyada son verilərsə, əlaqələr bərpa olunarsa, yaxın 3 il ərzində mən düşürəm biz əvvəlki inkişaf səviyyəmizə gəlib çata bilərik. Aydındır, Musa müəllim, daha bir məqama diqqət çəkmək istərdim. Sosial şəbəkələrdə, bax, bütün bu görülən işlərə, uğurlu nəticələrə təbii ki, kölgə salmağa çalışanlar var. Əgər ortalıqda iş varsa, buna öz mənfi fikirlərini, qərəzli fikirlərini səsləndirənlər də olacaqdır. Bax, onlara münasibətimizi öyrənmək istərdim. Təbii ki, bu insanlar Azərbaycan xalqının fikrini ifadə etmirlər və Azərbaycan xalqının mövqeyi onların gündə minlərlə cənab prezidentin poçtuna göndərdiyi məktublarda öz əksini tapır, telegramlarda öz əksini tapır, zənglərdə öz əksini tapır və televiziyalarda hər gün bizim vətəndaşlarımızın minnətdarlıq dolu çıxışlarında öz əksini tapır. Amma belə bir atalar misalda var, milçək bir şey deyil, amma könül bulandırır. Çox təəssüflər olsun ki, belə çətin xalqın çətin bir devrində, devlətin, ölkənin çətin bir devrində yenə də xəyanətkar mövqeyindən əl çəkməyən insanlar o 5-ci kolon özünü göstərməkdədir. Xüsusən Azərbaycandan kənarda Azərbaycana düşmən qüvvələrin maliyyə dəstəyi, bəzi hallarda onların ideoloji dəstəyi və onların gələcək böyük belə siyasi belə dərdim xülyalarla yaşayaraq Azərbaycan dövlətinin gördüyü işləri, iqtidarın gördüyü işləri, xalqın dövlətlə bir yerdə əldə etdiyi uğurlu nəticələri kölgədə belə görməyə çalışırlar, qara yaxmağa çalışırlar, Azərbaycanın uğurlu kadrlarını ləkələməyə çağırırlar, dövlətə sədaqətli insanları ləkələməyə çalışırlar, onlara şər, böhtan, heç bir belə həqiqətə yaxın gəlməyən yarlıqlar yapışdırmağa çalışırlar və bunlar da təbii ki, xalq tərəfindən böyük etirazla qarşılanır, nifrətlə qarşılanır və nə qədər onlar bu addımlarını davam edirlərsə, o qədər də daha çox nifrət qazanırlar. Ümumiyyətlə, bilirsiniz, nəzarət olmayan yerdə artıq mədəniyyət özünü göstərir. Sosial şəbəkələr də nəzarət və idarə olunmayan bir məkandır bu saat. Orada da hər kəsin öz əxlaqı, mədəniyyəti, düşüncəsi özünü göstərir. Və hərdə mən orada hələ bir əxlaqlı, mədəni, düşüncəli, ağıllı, özünə hörmət edən adamın mənfi, səhv, yalan fikir yazdığını görməmişəm. Orada olanlar hansı ki, özlərini klaviatura qəhrəmanları hesab edirlər və hesab edirlər ki, özləri özlərinin o eybəcər sifətlərini çəkib orada cəmaata göstərməklə nəyəsə nail olurlar. Onlar hamısı əxlaqdan, mənəviyyatdan kənar insanlardırlar. Devlətin, vətənin nə olduğunu bilməyən insanlardırlar. Bu xalqa yad ünsürlərdilər. Onların yalnız adları Azərbaycanlıdır. Mahiyyəti daşnaq ermənilərdən fərqli deyil. Və onlar da, bilirsiniz, bu deyir, bildirçinin bəyliyi darı soğulana kimidir. Bu pandemiya qutarandan sonra nə danışılacaqlar, nə deyəcəklər? Dövlət bu tədbirlərlə 4 milyon yarımdan çox insana birbaşa yardım göstərdi. Hidariya fondu, Azərbaycanın digər qeyri hökumət təşkilatları, sahibkarları 100 minə yaxın insanın
sosial müdafiəsini təşkil etdilər, təmin etdilər, öz dəstəklərini göstərdilər. Və siz nə iş gördünüz? Bax, siz bax, bu çətin vaxtda özünüzə yaxın bir adamın bir belə deyədim, dərdinə şərik ola bildinizmi? Hər gün bu görülən bu işlər, əmək və sosial müdafiəsi nazirliyi, biz komitə nazirliyinə çox sıx işləyir. 24 saat işlədi oradakı insanlar. Həmin o karantin dövründə o insanlar günlərlə evə getmək nə olduğunu bilmədilər. Könüllülər amma onların sizinlə. Amma onların o gördüyü işlərə qara yaxla. Yapın könüllüləri özlə həyatlarını gənc insanlar təhlükə altına qoyaraq ev-ev, qapı-qapı gəzdilər. O yoxsul insanlara, sosial yardım ehtiyacı olan insanlara, yaşlı insanlara qayğı göstərdilər. Onların evlərində hətta təmizlik işləri gördülər, bazarlıq işləri gördülər. Bunun hamısını təşkil edən Azərbaycan dövlətidir, Azərbaycan hökumətidir, Azərbaycan ideologiyasını irəli sürən yeni Azərbaycan partiyasıdır bunun hamısını eləyən. Və bu müsbət işləri siz görməyə-görməyə, Azərbaycan həkimləri gör nə qədər fədakarlıq göstərdilər. Bunun birini o sosial şəbəkələrdə, o belə deyərdim də, antimilli ünsürlər, o 5-ci kolon, bir həkimimizin müsbət işi barədə danışıbmı? Bir tibb işçimizin müsbət işi barədə danışıbmı? İşləri ancaq elə qara yaxmaq, şər atmaq, bu insanlar, mən bu anlamıram. O efirdən evinə dönəndə öz uşağının nətər gözünü qaldırıb, o uşağının gözünə baxır ki, mənim atam yalan danışıb gəlib. Mənim anam gündə yalan, böhtan işinə, şər işinə məşğuldur. Yəni, bu da görünür, bu insanların görünür, həyat tərzimi budur, rejimi mi budur. Amma bunların, mən yenə deyirəm, Azərbaycan xalqına heç bir dəxli yoxdur, aidiyyatı yoxdur. Və belə çətin bir günlərdə əslində dünyanın bir çox ölkələri 3-cü dünya müharibəsinə bərabər bir qiymət verdilər pandemiyaya. Sənin ölkən virusla müharibə aparır, sən keçib durmuşsan virusun tərəfində, virusdan da betər olmuşsan. Sənin ölkən erməni virusu ilə müharibə aparır dövlətin, sən erməni dəyirmanına su tökürsən. Sənin onda da bu koronavirusdan, yaxud erməni daşınaq virusundan fərqin nə oldu? Elə adını dəyişik qoy, sən də koronavirus. Sən də adını dəyişik qoy, erməni daşınaq. Və biz də bilək ki, bizə belə deyər, biz onsuz da bunu bilirik. Amma bizim insanlarımızın çoxusu, onların Azərbaycan at familiyasını görəndə, heç olmasa belə deyərdim, kira hissi keçirməsinlər. Aydındır. Elə cənab prezident özü də çıxışlarında vurğuladı ki, onları öz adı ilə, düşmən adı ilə çağırmaq lazımdır. Təşəkkür edirik Musa müəllim. Ətraflı münasibətə görə minnətdarlığımızı bildiririk. Çox sağ olun. Sağ olun. Belə əziz tamaşaçılar, daha bir verilişin sonuna gəldik. Sonda xatırlatmaq istərdim ki, qonağımız Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri millət vəkili Musa Quliyev idi. Sağ olun, gələn görüşlərə dək özünüzdən müğayət olun.